Almanya Prezidenti Katibliyinin rəisi siyasi elmlər üzrə fəlsəfə doktoru Eldar Qurbanoğlu Əmirov saxlanılıb. Unikal orqun əldə etdiyi məlumata görə Eldar Əmirov hüquq mühafizə orqanlarının həyata keçirdiyi əməliyyat zamanı tutulub. Qeyd edək ki, Eldar Əmirov bugün Almanya Prezidenti vəzifəsindən istifa verən Ramiz Mehdiyevin balıcı oğludur. O, Ramiz Mehdiyevin prezident administrasiyasında rəhbər olduğu vaxtlar onun köməkçisi də işləyib.